Salam əziz dostlar, hər vaxtınız xeyir olsun. Hər zaman olduğu kimi Gəncə şəhərindən ucuz maşınlar bizdə. Bu günlərim sizlərə 2014 bin, 2013 pasport olan 3.6 əl-əl axtarılan balonsuz burjunla Porsche Cayenne. Maşınımız tam ideal vəziyyətdədir. Yəni ki, birbaşa adıma aformutdur, heç bir problemi yoxdur, təkərləri təzədir, harada istəsəniz yoxlada bilərsiniz. Yəni ki, Porsche haqqında məlumatı olan bilir ki, mən necə maşın təqdim edirəm. Və dəyərli dostlarımız, bu günlərim 13 noyabr sizlər üçün çəkib paylaşıram. 20 noyabra qədər vaxtı var. Maşınımız polnu full, işə lüklə, dəyərli dostlarımız, tam səliqəli vəziyyətdə. Özün üçün belə bir maşın istəyirsənsə də, elə ki, mən qardaşımın öz maşınını sizlərə təklif edirəm. Motor 3.6-dır da, dəyərli qardaşım. 3.6, əlaqə nömrə profildə var, 077 735 28 88. Tam ideal vəziyyətdə. Tam ideal vəziyyətdə. Gözəlliyi göz qamaşdıran. Bunu da özüm atmışam ki, səliqəli olsun da, yəni 5-3 qoyanda batmasın. Tam səliqəli vəziyyətdə. Belə bir maşın kim istəyirsə də azarkeşləri və yaxud da seçim arasında qalıb ki, 32 minə nə ala bilərəm? 32 minə. Bəli, dəyərli dostlarım, düz eşitdiniz. 40 min manatdan başlayan bu maşınlarımız bu günləri mən qardaşınız sizlərə 32 min manata təklif edirəm. Bir kəlmə son qiymət deyim. Yəni yığıb orada, ay qaqa buradan 500 keç, ay müəllim buradan 300 keç. O söhbəti eləməməklə tərtəmiz 31 min manat götür gəl yanına. 31 min manata heç bir problemi olmayan Porsche axtarırsansa da birbaşa özün. Gəl götür get, sür. Allah xeyrini versin. Mən narazı deyiləm. Sadəcə olaraq mən alverçi olduğuma görə satıram. Bir maşını çox sürə bilmirəm. Amma həqiqətən də sürdüklərim maşının içində ürəyimcə olan maşınların biri də budur. İkinci maşını inşallah alım, sonra yenə də sizlərə təklif edib sataram. Öpürəm hər birinizi, dəstəyinizi gözləyirəm. Əgər ucuz dedimsə də dəstək olun, bəyənin. Baha dedimsə də lazımdır, istəmirəm, bəyənməyin, qoy elə bataq getsin. Öpürəm sizləri və ətraflı çəkin, hər növ avtomobillərimiz var. Barter mümkündür, nə maşın istəsəniz var bizim şəhərdə. Ünvanımız Gəncə şəhəri, Yarmarkanın ərazisi. Öpürəm sizləri, bağla getsin.